göndərin. Ya Allah. Rəcəb ayının fəziləti haqqında hər il danışılır və Rəcəb ayıdır, Şəban ayıdır, Ramazan ayıdır, mübarək aylardır. Həmən bu aylar insana həm mənəviyyatına, həm maddiyyatına şərəf gətirən aylardır. Yəni insan heç özü hiss eləmədən də mələkələr aləmində hörməti, izzəti, dəyəri qalxır. İnsan özü hiss eləmir. Amma o aləm ki, hesab kitab orada gedir, həmən o yerdə istər-istəməz insanın dəyəri dəyişir. Yəni, Rəcəb ayını, Şəban ayını, Ramazan ayının fəzilətin əldən verməyənlərin dəyəri verənlərdən nə olacaq? Artıq olacaq. Çünki şəxs Rəcəb ayının, Şəban, Ramazanın hörmətini qoruyur, amma digəri isə nədir? Qorumur. Qoruyanın təbii ki, qiyməti Allah yanında, qorumayandan nədir? Çoxdur. Məsələn, bəziləri bizi yalnız Məhərrəm ayına önəm verən kimi tanıyır. Elə deyil. Biz bu ayların özündə də Rəcəb, Şəban və ələlxüsus Ramazan ayının hörmətinin qorunmasını var gücümüzlə tələb edirik. Yəni, toyumuz olsa belə Ramazan ayında onu iftardan qabaq salmarıq. Niyə? Çünki Ramazan ayının hörməti sınmamalıdır. Yəni, azan nə vaxt edəcək? Toyuma o vaxt gələcəksən. Qabaq gələ bilərsən, gəl otur. Amma bir qurtum su, bir ədəd xurma belə mən sənə verəsi deyiləm. Niyə? Ramazan ayına xatir. Ya Ramazan ayı, ya sən. Seçim eləyirəm. Ramazan ayı seçmişik biz. Aydın? Yəni, nə olacaqsa azandan, şam azanından sonra olacaq. Niyə belə eləyirsiniz? Cəmaata niyə əziyyət eləyirsiniz? Gecə saat 7-də, 8-də cəmaat niyə gəlməlidir toya? Bunu elə 5-də, 6-da başlayın, göz görən vaxtı xeyr. Ramazan ayında göz görmə söhbəti yoxdur. Hakim azandır. Azan verildi, xoş gəlmisən. Verilməyibsə, boş-boşuna gəlmə. Yəni, ayların hörmətini qorumaq hər bir müsəlmanın nədir? Şəriət borcudur. Deməli, Rəcəb ayının fəziləti haqqında müxtəlif hədislər var. Peyğəmbərimiz buyurur, Muhammed sallallahu aleyhi və səlləm İnnə Rəcəb şəhrullahil azim. Rəcəb Allahın əzəmətli aylarından biridir. Hörmət və fəzilət baxımından. Vəl-qitalu mə'əl-kuffar fihi haram. Rəcəb ayında kafirlə cihad eləmək nədir? Haramdır. Yəni, cihad ilin 12 ayında belə təsəvvür edirsən ki, kafirlə hər zaman sən mübarizə apara bilərsən. Amma müsəlman qanun qaydası ilə haram aylar var və biri də Rəcəb ayıdır. Rəcəb ayında sən öz düşmənünlə mübarizəyə qalxa bilməzsən. Bax, diqqət eləyin, müsəlmanların Peyğəmbər vəsiyyətinə əməl eləməməsi. Çox təəssüflər olsun ki, Peyğəmbər deyir, kafirlə belə Rəcəb ayında döyüşmək olmaz, amma müsəlmanlarsa öz-özləri ilə Rəcəb ayında da belə döyüşüblər. Ramazan ayında da belə döyüşüblər. Yəni, baxılmayıb. Fürsətdir, zəiflik, hücum. Rəcəb, nə Rəcəb birdən güclənər. Peyğəmbər deyir, kafirlə belə olmaz.
Yəni o ayda sən nə ilə məşğul olmalısan? İbadətlə məşğul olmalısan. Yəni hətta belə deyək də, cihad, müharibə təhlükəli bir anlayışdır. İnsanın vücudunun qalıb qalmaması ondan asılı olan bir şeydir. Belə olan bir həssas məsələdə Peyğəmbər deyir, biz işlərimizi elə qurmalıyıq ki, Rəcəb ayında biz heç kimə hücum eləməyəcəyik. Düşmənə biz Rəcəb ayında hücum. O hücum eləyirsə, müdafiə üçün vaxt yoxdur. Müdafiə üçün vaxt yoxdur. Müdafiə hər an vacibdir. Evə biri soxulur, yox, Rəcəb ayında mən əl qaldıra bilmərəm, gəl nə var süpür apar, qoy Rəcəb ayı qutarsın, mən səni tapacam, darıxma, elə deyil. Müdafiə mahiyyətli hər bir şeyin vaxtı, vədəsi, şərti, fətvası yoxdur. Gözləyək, müştəhidlər nədir bu barədə, özümüzü müdafiə eləyək ya yox, ehtiyac yoxdur. Fətvanı Allah verir. Ehtiyac nədir? Yoxdur. Hücumdan gedir söhbət. Kafir oturub, məsələn, sənin torpağı alıb, sənin, məsələn, mal mülkünü alıb, sənin dəyərli daş-qaşığı alıb, Rəcəb ayıdır, sən istəyirsən, haqqı geri qaytarasan. Rəcəb ayında eləməyəcəksən. Niyə? Çünki Peyğəmbərimiz icazə vermir kafirlə belə. Yəni, kafirlə müharibəyə icazə yoxdursa, deməli, müsəlmanla dünəndən övləviyyət təşkil edir ki, heç adı tutulmaz. Amma müsəlmanlar heç bu qaydaya riayət eləməyiblər. Rəcəb ayında da bir-birini qırıblar. Yəni, Almanlar Peyğəmbərimizin o şəriətin bütövlüyü ilə tətbiq eləsəydilər, indi yer kürəsinin mərkəzinə çevirilərdilər. Hər halda. Rəcəb ayında oruç tutmağın hökmü. Ələ və mən samə min rəcəb yevmən istəvcəbə rıdvan Allah əl-əkbər və ibtəədə anhu qadabullah və uğliqə anhu bab min əvvabin nar. Deməli, Rəcəb ayında oruç tutmağın fəziləti nədir? Deməli, Allahın ən böyük razılığı nədirsə, insana qismət olar və Allahın qəzəbindən adam uzaq olar və cəhənnəm qapıları ki, insan öz əli ilə onu üzünə açır, onların müəyyən hissəsini bağlayar. Hamısını bağlamaq olmur. Bab, minəvvab, qapılardan biri. Yəni, gör biz günah eləməklə üzümüzə nə qədər cəhənnəm qapısı açırıq. Amma Rəcəb ayının fəzilətindən də biri odur ki, həmən o öz günahlarımızla, öz əlimizlə ki, cənnət qapısı açmalıydıq, cəhənnəm qapısı açırıq, onu Rəcəb ayını inir, üzvə bağlayır. Və müəyyən fəzilətlər gəlirik mövzumuza aid olan hissiyə. Peyğəmbər və əhl-i beytinə salavat göndərir. Allahümmə salli